Urfan, ümumilikdə sən Azərbaycanda futbol dünyasını, futbol aləmini necə qiymətləndirirsən? Necədir? Yəni futbolizm yəni Azərbaycanda indi hal-hazırda yəni inkişaf mərhələsindədir. Demək olar ki, yəni futbol yəni təzə-təzə yəni inkişaf yəni addımlayırıq. Yəni inşallah ki bundan sonra yəni daha yaxşı uğurlara nail olacağıq. Yəni indi bu il yəni Neftçi Avroliqanın qrup mərhələsində yəni nəticə göstərdi. İnşallah gələn il yəni bundan da yaxşı nəticələrimiz olar. Yəni Azərbaycanın adını digər ölkələrdə yəni layiqincə təmsil edərik. Yəni mənim ən çox yəni belə yəni qarşılaşmaq istədiyim komandalardan biri yəni Qarabağ olub. Çünki Qarabağ mənim keçmiş komandam olub. Hmm. Yəni özümə yəni rəqib kimi sayıram o komandanı. Yəni amma yəni birinci yəni oyunlara başlayanda Qarabağın yəni oyunçusu Əfran İsmayılovla yəni qarşılaşanda mən çox çətinlik çəkdim sözünüzü. Yəni yəni çox güclü futbolçudur Əfran İsmayılov. Yəni onun qarşısını almaq yəni yəni çox çətindir. Ona görə də yəni Qarabağ futbol klubu yəni bu barədə yəni mən onları yəni üstün sayıram. Onların cinahdan olan atakaları da yəni çox güclüdür. Hətta orada Rəşad Sadıqov da çox qiymətləndirmək istəyirəm ki, o komandanın demək olar ki, beynidir. Komandanın yəni demək olar ki, onun əlindədir. Yəni o hər tərəfli komanda ilə yəni rəftar edir. Bəli. Yəni daha sonra Urfan, sən yarışdan çox güman ki, bu oyundan qalib ayrılmaq istəyərdin. Əlbəttə ki, hətta əgər, yəni arzum odur ki, yəni Qarabağa yəni bir gol atım və onun sevincini bölüşüm komanda yoldaşlarımla. İstirahətə vaxt ayıra bilirsənmi? Yəni kifayət qədər istirahət edə bilirsənmi? Kifayət qədər yəni istirahət əylənmək, yəni, fikir sənin elə yaxşındır ki. Yəni ki bura yəni elə bir yəni rayondur ki, yəni burada əylənməyə elə də çox üstünlük vermir. Daha çox yəni futbol, ancaq yəni ağılda, fikirdə futbol olur. Məqsəd olur. Bəli, yəni məqsəd yəni ancaq məşqlər, yəni oyunlardır. Amma yəni çalışdığımız qədər də yəni imkan düşəndə istirahətə də vaxt ayırıq. Yəni burada olanda daha çox ailəm üçün yəni darıxıram. Anamı yəni anam üçün yəni çox darıxıram, qardaşım üçün çox darıxıram. Yəni fürsət tapdıqca Bakıya gedirəm, yəni ailəmi görürəm. Bir gündə, iki gündə olsa yəni onların üzünü görmək mənə doğrudan da yəni xoşbəxtlik. Tez-tez mi tutursan Bakıya yoxsa? Yəni demək olar ki, hər oyundan sonra yəni çalışıram, gedim, evdəkiləri görüm, evdəkilərlə ünsiyyətdə olum, evdəkilərin yəni xeyir duasını yəni qazanım. Hansı futbolçulara Urfan azarkeşlik edirsən? Mən yəni Realın yəni futbolçularına yəni daha çox yəni marağım böyükdür yəni o futbolçulara. Yəni Ronaldo'nun adını çəkə bilərəm, Mesut Özil'in adını çəkə bilərəm. Yəni bunlar çox güclü futbolçulardır. Yəni Barcelona'dan da yəni yəni Messi'nin adını vurğulamaq olar ki, yəni bunlar yəni futbolun dahiləri sayılırlar. Yəni futbolu yəni ürəklə oynayan futbolçulardır. Yəni onlar yəni mənim yəni kumirim sayılırlar. Hər dəfə yəni futbola baxanda çalışıram onların yaxşı cəhətlərindən nəsə özümə götürüm. Hobbin olmamış olmaz sənin. Yəni daha çox boş vaxtlarında belə deyək, futboldan əlavə məşğuliyyətlərin çox güman ki var. Bəli, bu hobbilərim də demək olar ki, bu Qəbələyə gələndən yəni oldu. Yəni burada Qəbələnin yəni bazasında tenis və bilyardın olması yəni hobbini daha da artırmağa yəni insanda çoxaldır. Yəni tenisə və bilyarda daha çox yəni marağım var. Bu mənim hobbim sayılır artıq. Hər yeməkdən çıxandan sonra tenis və bilyard oynamasaq otağa qalxmağa adam ərinir demək olar ki.
Tamaşaçılarımıza arzun futbol azarkeşlerine, futbol severlere, xüsusən də gənc futbol azarkeşlerine sənin arzun nədir? Gənc futbolçulara yəni sözüm odur ki, yəni həddindən artıq çox çalışsınlar. Yəni ki, əziyyət heç vaxt yerdə qalmır. Yəni Allah böyükdür, Allah əziyyəti görür. İnşallah ki, onların əziyyətləri yerdə qalmaz və ürəkləri istədiyi yerlərdə olanlar.